Bugün Azərbaycan mədəniyyətinin, Azərbaycan dilinin nə qədər önəmli olduğu heç kimə sirr deyil. Bu da ondan irəli gəlir ki, hər bir millət üçün, hər bir xalq üçün onun milli mədəniyyəti və onun dili çox önəmlidir. Əsas, belə deyək, rolla, əsas amillərdən biridir. Ona görə mən başqa bir yöndə danışmaq istərdim. Bu da xaricdə təhsil, xaricdə yaşayan azərbaycanlılar. Bugün dünya üzrə 50 milyona yaxın azərbaycanlı yaşayır və bunun sadəcə 10 milyonu bugünlərə Azərbaycanda yaşayır. Bu da demək ki, bizim xaricdə yaşayan azərbaycanlımızın sayı 40 milyona yaxındır. Və azərbaycanlıların xarici dövlətlərdə əsas məqsədi nədir? Bizim, mən bir xaricdə təhsil alan tələbə kimi, bizim xarici dövlətdə əsas məqsədlərimizdən danışmaq istəyirəm. Əsas məqsədlərimizdən biri ilk öncəsi bu bizim təhsilimizdir. Təhsilimizdən sonra isə əlbəttə ki, bu Azərbaycanımızı layiqincə xarici dövlətlərdə təhsil etməyimizdir. Məsəl üçün, mən təbliğatdan danışanda ilk öncə onu vurğulamaq istəyirəm ki, bu günləri mən oxuduğum yerdə, Litvada, Kaunas şəhərində çoxlu sayda Azərbaycanlılar var və çoxlu sayda aktiv Azərbaycanlılar var. Bu Azərbaycanlıların səyi nəticəsində bu günləri Litvada Azərbaycan mədəniyyəti təbliğ olunur, Azərbaycan dili təbliğ olunur və s. Məsəl üçün, bir neçə proyekt var ki, onun haqqında ətraflı danışmaq istəyirdim. Bu proyektlərdən biri Azərbaycan gənclərinin Litva yataqxanasında yaratdığı Litvanın müstəqillik gününə aid, müstəqillik gününə həsr olunmuş Litva-Azərbaycan dostluğuna aid bir güşə idi. Bu güşənin məqsədi nədir? Güşəmizin məqsədi o idi ki, Litva yataqxanasında çoxlu sayda Azərbaycanlı, çoxlu sayda Litvalı, çoxlu sayda başqa dövlətlərdən gəlmiş tələbələr var və bizi nə birləşdirir sualına cavab axtarıb tapmağımız idi. Yəni, Litva ilə Azərbaycan dostluğunu həm gənclər səviyyəsində, həm dövlət səviyyəsində nə birləşdirir, biz onu Litvalılar üçün, başqa bir millətlər üçün göstərmək istədik. Digər bir məsələ isə, digər bir proyekt isə Azərbaycan of my mind. Bu proyektin əsas məqsədi nədir? Bu proyektin əsas məqsədi Litvada yaşayan Litvalılara, istər xaricilərə Azərbaycanına aid nəsə öyrətməkdir, Azərbaycan mədəniyyətinə aid nəsə öyrətməkdir. Əsas məsələ odur ki, 20 slayddan ibarət olacaq bu prezentasiyada Litvalı dostlarımız bizi Azərbaycana aid bir prezentasiya yığsınlar və bu prezentasiyanın qalibinə təbii ki, hədiyələr və s. hədiyə olunacaq. Və hər bir Litvalının bizdən nəsə öyrənməyi, bizim mədəniyyətdən nəsə öyrənməyi, əlbəttə ki, bu böyük bir nailiyyətdir, mən belə düşünürəm. Digər bir tərəf, sevindirici tərəf odur ki, 3 il əvvəl mən bura gələndə, Litvanın Kaunas şəhərinə gələndə, Azərbaycan deyəndə, hər kəs Azərbaycanın harada yerləşdiyini və Azərbaycan dövlətinin adını eşitmək belə yəni çox təəccüblü gəlirdi, çünki əvvəl eşitməmişdilər. Bu da çox pisdir, əlbət. 3 il artıq o zamandan 3 il keçir və bu günləri Litvalı gənclərin, 10 gəncin 8-dən soruşsan Azərbaycan deyəcək ki, Azərbaycan, yəni biz tanıyırıq Azərbaycanı. Bu da təbii ki, Azərbaycan gənclərinin Litva şəhərində, Litva dövlətində aktiv lobbiçilik fəaliyyəti aparmaqlarından irəli gəlir. Təbii ki, bu da bizim uğurumuzdur. Biz bundan fəxr edirik.